Mənim qardaşım bizəm ki, Naxçıvan Qadın Hərbisi ilə birinci kurs oxuyur və həmişə onun məzuniyyətə gələndə onun formasına baxıb sevinirdim və bu sevinç də mənim bizəm ki, Naxçıvan Qadın Hərbisiyə gətirdi. Lazım olan səhətlərlə tanış olmuşam və səhətlər yetmişam. Bugün də atamla bura gəlmişəm və aprelin 9-u hərbi həkim komissiyasından keçəcəm burada. Ümid Allahverdiyevin cəmi 15 yaşı var. Artıq bu yaşda kim olacağına və həyatını hansı sahə üzrə davam etdirəcəyinə qərar verib. Ümid kimi bir çox yeniyetmə bu istəklə hərbi məktəbə üz tutub. Milli Müdafiə Universitetinin nəzdində olan hərbi müəssisələrə aprelin 1-dən 30-una dək qəbul prosesi elan olunub. Həmin müəssisələrdən biri də Cəmşid Naxçıvanski adına hərbi liseydi. Hərbi peşəsinə yiyələnmək istəyən Cəmşid Naxçıvanski adına hərbi liseydə oxumaq istəyən Azərbaycan Respublikasının vətəndaşları 15 yaşı tamam olmuş, 17 yaşı tamam olmamış, cari ildə 9-cu sinifdə təhsil alan gənclərimiz hərbi liseyə ilkin olaraq sənədlərini təqdim edirlər. Sənədlər təqdim edildikdən sonra sənədlər yoxlandıqdan sonra hərbi həkim komissiyasına vaxt verilir. Hərbi həkim komissiyasından keçdikdən sonra onlar onlayn şəkildə elektron ərizələrini təsdiq etdikdən sonra Dövlət İmtihan Mərkəzi tərəfindən test üsulundan keçirilən imtihana buraxılır. Liseyə qəbul prosesi olduqca sadədir. Kursantlığa namizədlər Azərbaycan dili, riyaziyyat, fizika, kimya fənlərindən imtihan verirlər. Müəssisə yüksək fiziki hazırlıq və orta məktəb fənlərinin tədrisi ilə yanaşı bu ildən təhsil alanlara eyni zamanda valideynlərinə aylıq müavinət verəcək. Bu da son deyil. Təhsil alacaqları 2 il müddətində kursantların hesabına hər ay 100 manat köçürüləcək. Bu məbləği liseyi bitirənlər təhsilini Heydər Əliyev adına hərbi institutda davam etdirdikləri halda hesabdan nağdlaşdıra bilərlər. Əks halda yığılan məbləği əldə edə bilməyəcəklər. Cəmşid Naxçıvanski adına artıq 2024-cü, 25-ci tədris il dövründə qəbul olmuş kursantlar ilkin olaraq onlara 300 manat, ilkin olaraq qəbul olduqdan sonra 300 manat məvacib ödənilir və onlara hər ay 50 manat təqaüd ödənilir. Kursantların özlərinə 50 manat, valideynlərinə isə 100 manat təqaüd ödənilir. Və kursant oxuduğu 2 il ərzində onların toxunulmaz fondu olur, 100 manatda toxunulmaz fondları qalır. Söz gedən liseyə qəbul olunanların sayına gəlincə, bura imtihanda ən yüksək nəticə göstərənlər daxil olur. Digər şəxslər isə Milli Müdafiə Universitetinin nəzdində fəaliyyət göstərən kolleclərə ya da Heydər Əliyev adına hərbi məktəbə üz tutmaqla gələcəyin gizli və ya zabiti adını qazana bilərlər. Rəqsana Qasımzadə, Namiq Ağayev, Zamin Səfquliyev, İTV Xəbər.